Dəyərli izləyicilərimiz, əlinizdə pulunuz azdırsa, bu videoya mütləq baxın. Deməli, çünki ev sahibi elə bir adamdır ki, qapıya gələn müştərini əlboş geri qaytarmır. Masazır qəsəbəsində 569 nömrəli marşrut dayanacağından 10-15 metr məsafədə. Baxın, belə xudmani giriş hissəsidir. Orada kombidir, istipolun kollektorudur. Və girdiyi evə kupçalıdır. Evin də torpağında kupçası var. Problem yoxdur. O girdiyi istipoldur bura. Bura mətbəxidir, hörmətli izləyicilərimiz. Bir dənə qiyməti açıqlayacağam sizə. Hə, bəsdir də səndə. Bir dənə qiyməti açıqlayacağam. Bir dənə qiyməti açıqlayacağam indi. Bəlkə də deyərsiniz ki, bu ev üçün bahadır. Qardaş, nə qiymət verirsən, götür gəl. Ev yiyəsi yəni belə adamdır. Məsələn, bu evin qiyməti 39.500 manatdır. Sən də deyərsən ki, qardaşım, bura 39.500 çoxdur, mən bura 38.5 verərəm, 37.5 verərəm, nə bilim, nə qədər verərsən, götür gəl. Nəyin var, götür gəl, verəcək. Paket kupçadır, Masazırda, marşrutdan 15 metr məsafədə. Qazı, suyu, işığı, sayğacları, kanalizasiya mərkəzi, kanalizasiya sistemi, kombi xəttlərinə qədər hamısı qaydasındadır. Zəng eləyin, evi sizə göstərək, sağ olun. Ev bütün istipoldur deyəsən, bütün istipoldur, baxın. Hə, orada radiatorlar yoxdur, bütün istipoldur, sağ olun. Bura şumkanın yeridir. Düzdür, bura indi başqa şey üçün istifadə olunur. Bax, sağ olun.